Salam, xoş gördük. Yenidən sizinlə həmişə olduğu kimi mənəm həkim, psixoterapevt, yalan və bədən dili üzrə ekspert Elnay Rəhimov-Pambovski. Yenidən insanın mürəkkəb davranışlarını incələməyə davam edirik. Bir bəy hansı qadından ilk görüşdə uzaq durmalıdır konkret olaraq? Yəni, bu konkret siqnaldır. Birincisi, bir xanım deyirsə, məni evimdən götür və məni evimə apar. Evimdən maşınla gətir və yaxud da maşınla evimə apar. Yəni, bu ilk görüşdə baş verirsə. Bu, o deməkdir ki, xanım böyük ehtimal ki, istifadəçi bir xanım ola bilər və eyni zamanda dominantlığı ələ keçirmək istəyən bir adam ola bilər ki, hansı ki, xanımın gələcəkdə dominantlığı tam olaraq ələ keçirməsi kişinin zəifliyi deməkdir və xanım əgər kişini idarə edirsə, ondan yararlansa belə ona heç vaxt hörmət sözün həqiqi mənasında sevgi duya bilməz. Bu birincisi. İkincisi, ya ki, görüş baş tutubdur, artıq xanım bu münasibətə ad qoymağa çalışır. Biz dostuq, yoxsa sevgili, mənə hansı gözlə baxırsan? Bu da doğru deyil. Nəyə görə? Artıq tələbkar bir şəkildə səni münasibətə bir şəkildə cəlb eləmək istəyir. Ki, orada da nədir? Onun özünün planları vardır. Çünki münasibətin ilk başlanğıcında belə adlar heç vaxt ola bilməz. Sən hələ bir insanı tanıma ərəfəsindəsən. Sən o insanın xarakterinə bələd olursan, ruh hallarına bələd olursan, maraqlarından maraqlanırsan ki, nə işlə məşğuldur, o insandan bir şəxsiyyət olaraq maraqlanırsan. Səninlə şəxsiyyət olaraq maraqlanmır, deyir ki, bu münasibətə biz nə ad verək, məsələn. Və üçüncüsü, səndən xüsusi təşəbbüs olmadığı halda, yəni bəydən söhbət gedir, birdən-birə başlayır keçmiş sevgilisi haqqında danışmağa. Onun xüsusiyyətləri, onun etdiyi pisliklər, onun etdiyi xəyanətlər, güvəninin qırılması, qəlbinin qırılması, bu kimi şeylərdən söhbət açmağa başlayır. Və bu o deməkdir ki, o xanım hələ o keçmişdən qopmayıbdır, o xanım hələ o adama aşiqdir və yaraları dərindir. Və bu cür xanımla sizin hər hansı bir münasibət qurmağınız artıq yolun başlanğıcında yanlışdır. Diqqətinizə görə minnətdaram. Sağ olun.